Azərbaycan Prezidenti İlham Əliyev Şəhidlər Xiyabanında 20 yanvar faciəsinin qurbanlarının xatirəsini yad edib, məzarları üzərinə qələmfillər düzüb. Dövlət başçısı əbədi məşəl kompleksi önünə əklil qoyub, vətən yolunda qurban getmiş şəhidlərin xatirəsinə ehtiramını bildirib. Azərbaycanın dövlət və hökumət üzvləri, deputatlar, diplomatik korpusun nümayəndələri də Şəhidlər Xiyabanını ziyarət ediblər. 1990-cı il yanvarın 20-sində baş verən hadisələrin 24-cü il dönümü ilə əlaqədar səhər saatlarından 20 yanvar şəhidlərinin məzarları ziyarət olunur. Axşam saatlarına kimi davam edəcək ziyarətlə əlaqədar Bakının bir sıra küçələrində nəqliyyatın hərəkəti məhdudlaşdırılıb.